أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. قيامت günü herkes necə edim, əməlim çoxalsın və yaxud da ki, bəzən elə əməlləri olacaq ki, onu gördükdə sevincindən fərəhlənəcək, amma elə əməllərimiz olacaq ki, onu gördükdə insan xəcalətindən nə eləsin, harada gizlənsin deyə düşünəcəkdir. Ona görə də, dəyərli müsəlmanlar, qiyamət günü səni sevindirəcək. O əməlini gördükdə fərəhlənəcəyin əməlləri dünyada çoxaldı. Və biz də düşünürük, görəsən hansı əməldir ki, Allah subhanahu taala onu çox sevir, lap çox sevir, daha çox qiymətləndirir. Biz bunu özümüzdən xəyal edə bilmərik. Çünki Allah bir şeyi sevir, ya xoşlamır, sözünü danışarkən gərək hökmən ya Allahın və yaxud da Rəsulunun kəlamı olsun. Yoxsa nə bir alimin, nə bir imamın, nə bir müctəhidin kəlamının buna gücü yetməz. Çünki məlumat Allah tərəfindən olmalıdır ki, o nəyi xoşlayır, nəyi xoşlamır. Bəli, qiyamət günü bir müsəlmanın əməllərini artırdıqca artıracağı üç əməl barəsində Allah subhanahu taala Qur'an-ı Kerimdə ayə indirmişdir ki, həmən ayədə üç əməli tərifləyir Allah subhanahu taala. İlk öncə ayəni oxuyaq, sonra onun məalına baxaq, görək tam olaraq nə demək istəyir Rabbimiz bizə. Fatır surəsi 29-cu ayə. Əuzu billahi minəş-şeytanir-racim. İnnellezine yatluna kitaballahi və aqamus-salata və anfaqu mimma razaqnahum sirran və alaniyata. Sirran və alaniyatan yarcuna ticaratan lan tabur. Allah subhanahu taala bu ayədə belə buyurur. Həqiqətən də o şəxslər ki, Allahın kitabını oxuyur, bir, Qur'an yəni, namaz qılır və gizlin və aşikar Allah yolunda sədəqə verirsə, bunlar əsla ziyan gətirməyəcək bir ticarətdir. Bəli, deməli, bu üç əməl üçün aləmlərin Rabbi Allah heç vaxt zərər gətirməyəcək faydalı bir əməl adlandırmışdır bu üç əməli və deyir: liyuvəffiyəhum ucurəhum və yəzidəhum min fadlihi innəhu qafurun şəkur. Allah onların mükafatını artırdıqca artıracaqdır öz fəzlindən, öz fəzilətindən. Çünki o bağışlayandır və təşəkkür edəndir. Subhanallah. Görün, aləmlərin Rabbi Allah heç bizi incitmədən üç ən rahat görüləcək işləri bizim üçün ən qiymətli ticarət adlandırmışdı. Özü də bu ayədə çox sirlər vardır. Təsəvvür edirsiniz, Allah subhanahu taala bizə ticarət et mənimlə deyə xəbərdarlıq edir. Yəni, sat mənə. Al o əməli, sat mənə.
əlindəki imkanlardan mənimlə alver et. Sat mənə, bir nəfərə yaxşılıq et, onu ver mənə, saxlayım sənin üçün. Namaz qıl. Namaz qıl. O namazı mən sənin üçün gör qiyamət günü nə qədər artıracağam, deyə sənə söz verib Allah. Nə səndən qorxur, nə səndən asılı işi var, nə də sənə möhtacdır. Əksinə, bütün yaranmışlar ona möhtacdır. Hər kəs yollar axtarır ki, nə edim o məni sevsin, yəni Allah. Bəs bu qədər güclü olan Rəbbimiz gör bizə necə açıq qapı buraxır ki, ey qulum, zamanından istifadə et. Allahın kitabını oxu, namaz qıl, yoxsullara yardım et. Bax, bu əməlləriylə gör mən sənin üçün necə artıracağam qiyamət günü. Və özü də burada çox maraqlıdır. Bax, bu ayənin sirlərindəndir. Görün, necə üç əməli seçib Rəbbimiz. Allahın kitabını oxumaq. Allahın kitabını oxumaq deyəndə, yəni oxuyub şərh etmək, anlamaq, mənalarını başa düşmək. Bax, görürsünüzmü, şeytan bunu bildiyinə görə, müsülmanlar bütün dilləri öyrənirlər, ərəb dilini öyrənmirlər. Özü də hamısı belə deyir, yox, ərəb dili bilirsən nə çətindir, bir sözün altında nə bilim 50 məna var. Nağıl danışır bu insanlar. Sənə kim deyir ki, ərəb dilinin akademiki ol? Kim sənə deyir ki, ərəb dilinin daha zəngin bir elm adamlarından ol? Sənə deyilir ki, Allahın kəlamını anla. Əlindəki tərcümədən istifadə et, oxuduğun sözün mənasını anla. 7 kəlimədir Fatihə surəsi, 7 kəlimədir. 30 illik, 40 illik ibadət edən bəzi müsülman bacı qardaşlarımız vardır ki, onlar onun mənasını bilmir. Ayıb olsun sizə. Onu bilməyən insanlar. Nə edirsiniz siz? Allah bilir, İngilis dilində neçə mahnını əzbər bilirsiniz. Heç səni ana dilində deyil. Heç İngiliscə də bilmirsən. Amma o mahnının sözlərini əzbərləmirsən. Misal olaraq dedim. Başqa-başqa nə qədər əzbərlədiyimiz işlər var. Ustadır, sənətkardır. YouTube-da bir video çarx görüb. Öz sənətinə dair. Tez onun detallarını öyrənir, tərcüməsini öyrənir ki, bunu necə edim, öz peşəsində irəli getsin deyə. Nə oldu? Bəs cənnətdə niyə irəli getmək istəmirsən? Niyə 7 kəlmədən ibarət bir fatihəni hələ də bəziləri bilmir? Bax, onu edən şeytandır. Şeytan deyir, ərəb dili çətindir. Bir də nəyə lazım sözü deyib, bitsin, getsin də. Yəni, əslində zatən heç mənasını bilməsən də mükafatın var. Bax, burada söhbət artırmaqdan gedir. Allah subhanət hala deyir ki, artırdıqca artıracağam. O kimdir? Allahın kəlamını oxuyub anlayan insanlar. Allahın kəlamını oxuyub anlayan insan var, ha. O islah olur. Çünki orada elə sözlər vardır ki, insanın qəlbini yerindən çıxardır. O qədər təsirlidir. Çünki o Allahın kəlamıdır. Ona görə də şeytan daima çalışır bizi Qurandan uzaq tutsun. Ölü üçün oxu, cümə axşamları oxu. Ramazan ayında özü də pul ver, biri sənin üçün oxusun. Pul verdi, bir nəfərə oxutdurdu. Sonra da mübahisə eləyir. Quran ölüyə çatır, ya çatmır. Ey Allahın qulu! Quran ölü ilə əlaqalı olsaydı, daha bizə niyə gəlirdi ki? Niyə bura dünyaya gəlirdi ki? Dünya ki, ölülərin yeri deyil. Dünya yaşayanların vətənidir. Ölülərin vətəni dünya deyil. Ölülərin vətəni ruhlar aləmidir. Hələ Allah o kitabı ora göndərərdi də, ruhlar aləminə. Deyərdi ki, ey ruhlar, minillərlə qalıb gözləyəcəksiniz. Hə, burada oxuyun, onsuz burada bu dili bilirsiniz. Oxuyun,
sizə faydası çatacaq. Niyə bəs dünyaya göndərdi? Dirilərə göndərib, amma dirilər də bu kitabı göndərir otaya, ölülərə. Bundan pay götürün. Bu da sizin yeməyiniz. Hələ ağla bax, ha. Ölünün yeməyidir, dirilərin qidası yeməkdir, ölülərin də qidasıdır. Budur. Sözlərdir bəziyiblər. Meyxana deyənlərin sözləri ilə özlərinə şəriət qurublar bu insanlar. Helə deyil, dəyərli insanlar, helə deyil. Siz inanmayın o sözlərə. Biz bir-birimizin düşməni deyilik. Biz sadəcə olaraq, sabahları peşiman olmaqdansa, bu gün dinləyək ki, irəli gedək. Bir də ki, bizim etdiyimiz təklifin hansı tərəfi sənə zərərdir ki? Bax, o sənə ölü ilə aldadır. Çünki sən ölünü sevirsən. Sənin atandır o ölən. Övladındır, anandır, bacındır, qardaşındır. Əlbəttə ki, onu sevirsən. Və çox istəyirsən onun üçün bir iş görəsən. Bax, o da sənin bu sevgindən su istifadə edərək səni manipulyasiya eləyir. Aldadır səni. Din adı altında aldadır səni. Və qiyamət günü sən görəcəksən bunlar çatmadı. Çünki dəlillər Qurandır və sünnədir. Amma sənə deyən ki, var ha, özün oxu və mənasını anla. Bunu sənə deyən sənə nə zərər verir ki? Sənin dini və nə yanlışlıq gətirir ki? Sənə deyir ki, Allahın sənə göndərdiyi kitabı oxu, anla. Həyat tapacaqsan. Dünyadan əlevi çəkəcəksən. Deyim ki, bəs bəziləri oxuyub dünyadan əl çəkmir, onlar oxumayıblar, onlar aldadırlar sizi. Onlardan bir soruş Qur'an-ı Kerimin incəliklərini bilmirlər. Yəni, bu din adı altında özlərini elm adamları göstərənləri deyirəm. Onlar onun mənasına varmayıblar. Onlar onun gözəlliyini datmayıblar. Elə bilgilən ki, onlar gülün şəklini evlərində qoyublar. Maketini evlərində qoyublar. Onlar gülün ətrini bilmir. Gülün ətri Qur'anı anlamaqdır. Ona görə Allah subhanahu taala bizə deyir ki, o kitabı oxuyanlar üçün var ha, artırdıqca artıracaq mükafatlarını. Çünki o kitabı oxuyan Allaha bağlanır. Dünyadan əlini üzür. Dünya da belədir. Dünyadan əlini üzdün, dünya sənin dalınca qaçacaq. Amma sən dünyanın dalıca qaçdın, o səndən qaçacaq. Çox qəribə bir paradoksdur. Qəribə bir haldır. Sözün əsli mənasında belədir. Nə qədər dalıca qaçırsan, səndən qaçır. Sən indi ondan uzaqlaşırsan, sənə təkliflər gəlir. İşlər açılır, yollar gəlir ki, bir-birinin ardıca ki, səni ayırmaq istəyir. İnandığın bu gözəllikdən. Şeytan da bu vasitə ilə bizi belə aldadır. Və sonra Allah subhanahu taala burada namazı qeyd edir. Namaz da biz məlumdur da, artıq təklikdə bu barədə dərslər vardır. Bilirsiniz ki, namaz elə ibadətdir ki, məhşər günü aləmlərin Rabbi Allah sənin əməllərini hesaba çəkəndə birinci namazı çəkəcək. Və Allahın Rəsulu deyir, kimin namazı tərəzidə keçdisə, yəni keçdi, xilas oldu. Və salam, bu adam xilas olmuşdu. İndi bu o demək deyil, namazı keçib, zina edib, oğurluq edib, insanlara zülm edib, qeybət edib, hamı keçdi, yox. Yəni, namaz keçibsə, bunun işi düzəldi. Bundan sonrakilərə əzab çəkə bilər, Allah subhanahu taala bunu halallaşdıra bilər, ola bilər də, aləmlərin Rabbi Allah onun borcu olan qulları gətirsin hesab yerinə, desin ki, bu mənim dostumdur, mən bunu sevirəm, siz də məni sevirsiniz. Buna halal edirsiniz mi haqqınızı? Səncə, sənə Allah bu sözü desə, sən kiməsə deyərsən mi? Yox. Heç vaxtı deməzsən. İndi ola bilər deyəsən, bəli, demərəm. Amma orada deməyəcəksən bu sözü. Çünki Allahın sözünü mü yerə salarsan sən? Sən salmazsan. Çünki ona iman etmirsən. Sənə Allah bu təklifi etsə, heç Rəbbimizin təklifi bitməmiş, sənin gözlərinin yaşı dayanmaz. Ki, sən bir duruma bax. Allah məndən, belə deyək də, haradaysa xahiş edir öz qulu için ki, onu bağışla. Onu bağışla, mən sənə də mükafatlandıracaq. Kim bağışlamaz? İnan ki, inan. Bu, o birinin başını kəsib.
sinəsini yarıb, ürəyini çıxardıb. Vəhşi, Həmzə radiyallahu anhunun sinəsini yarıb, ciyərini çıxardıb və yaxud da ürəyini çıxardıb. Verib Hindəyə. Hində də onu ağzında çeynəmək istəyib, amma çeynəyə bilməyib. İndi fərqi yoxdur, çeynəyə bilib ya bilməyib. Bura qədərsi olub. Allahın Rəsulü sallallahu aleyhi və səlləm bu hadisədən elə sarsmışdı ki, o, hətta vəhşi İslama gələndən sonra ona deyir ki, vəhşi, artıq sən bizim qardaşımızsan, amma məndən bir az məsafədə gəz, bir müddət. Sənə deyəcəyəm, xəbər edərəm sənə. Yəni, bir müddət məndən məsafədə gəz. O qədər ona təsir etmişdi. Həmzənin o cür çobudcasinə öldürülməsi. Amma Allahın Rəsulu gör nə dedi. Dedi, vallahi, mənə cənnət göstərildi. Mən gördüm ki, vəhşi ilə Həmzə əllərini bir-birlərinin bellərinə salıblar, boyunlarına daha doğrusu. Cənnətdə gəzirdilər, gülə-gülə. Subhanallah, bu onun sinəsini yarıb, qəlbini çıxardıb, amma cənnətdə bir yerdə yoldaş olub, dost olub gəzirdilər. Səbəbi, cahil olub, bilməyib, tövbə edib, buna görə əzab çəkirdi. Bax, Allah belədir. Həmzəyə Allah bilir, hansı mükafatı verəcək ki, Həmzə ona canla başla bağışlayacaq. Ona görə də namaz keçdisə, digər bütün işlərin düzəlməsi vardır. Amma Allaha hilə gəlmək olmaz. Yəni, kimsə bir günahı hilə ilə edərsə ki, hə, mən namaz qılıram, bunu edim, həccə gedərəm, düzələr, Allah məni bağışlayar, Allaha bu cür hilə gəlmək olmaz. O insanlar bilərək edən günahkarlardır, cəzası çoxdur. Amma ki, insan nəfsinə uydu, həvəsləndi, ağlı itdi, bir iş gördüsə, Allah subhanət hala onu bağışlayacağına söz vermişdir. Və sonra burada Allah subhanət hala nəfəqə, yəni sədəqə, yardımlaşmaq. Bax, bunu deyir. Mümkün qədər gizlin olan. Və burada aşkarı da deyir. Buradakı aşkar hansıdır? Məcburi aşkardır. Verilən sədəqədir. Daha bunun başqa yolu olmadı. Gizli verilsin. Misal üçün, bir kişidir, tanıdığı bir qadına, tanıdığı dedikdə, yəni bildiyi bir qadına yardım etmək istəyir. Yad kişi, yad qadına necə yardım edər ki? Mümkün deyil, bunu edənləri də Allah hidayət etsin. Və bunu da bəzən eşidirik. Ki, bir kişi gedib kiminsə evinə bir qadına yardım edir. Bu, əsla doğru deyildir. Sən yaxşılıqdan çox pislik edirsən. Belə yardım olmaz. Naməhrəm insan bir qadına gedib evində yardım etməz. Onu qadın vasitəsilə ona göndər. Qoy bilinsin, eybi yox. Yəni, sən özün versəydin, sən bilərdin, o bilərdi, gizli olardı. Bu kişilərin, bu eyni cinslərə aiddir. Yəni, bir qadın gedib bir qadına verər bu yardımı. Amma bir kişi gedib bir qadının evində ona yardım edirsə, birdəm onun qəlbində bir fitnəni oyadarsa və yaxud da ki, özünün qəlbində bir fitnə oyanarsa, o zaman vay halına vay, sənin orada xərclədiyindən qat-qat artıq əzab səni gözləyir. Çünki bir insanın ehtiyacından istifadə edib, öz zövqünü, öz həvəsini qurursan dünyada. Bu olmaz, bu doğru deyildir. Bu işlərin hamısı sırf Allah rızası üçün olmalıdır. Bir də ki, o möhtac olan, çarəsiz olan o evdə oturmuş o qadın, bizim də hər birimizin anamız, bacımız, övladımız ola bilər bu halda. O zaman kimin xoşuna gələr bir yad kişi onun evinə gedib də onun qızına yardım etsin? Bu əsla doğru deyildir. Ona görə bu şəkildə deyil. Belə olan təqdirdə öz həyat yoldaşını başa sal. O getsin, o qadına o pulu versin və yaxud da ki, o qadına yaxın olan başqa birisi, bəlkə də qardaşından, atasından münasibətin varsa, onun vasitəsilə ver. Amma əsla onunla münasibət qurma. Əsla. Ay kartını mənə ver, sənin kartına pul ataram. Heç o danışığı belə onunla danışa bilməzsən. O bilməməlidir kim yardım edir. Ən doğrusu budur.
Çünki qəlblər oynaşdı. Qəlblər çox zəifdir. İnsanın həvəsi çox itizdir. Titizdir, çox itidir. Yəni, insanı aldadıb daha ağır oyuna sala bilər. Necə ki, bir rahibin sonunda şeytanın huzurunda səcdə etməsinə qədər apardı onu. Bax, yanlış bir qadına yanlış formada yardım etməsi. Halbuki bu yardımla başlamışdı, sonra qəlblərinə şeytan girdi və beləliklə də haram iş gördülər və sonunda şeytan ona, səni xilas edim istəyirsənmi, bu işi mən qurdum, səni bu vəziyyətdən də çıxarda biləcək adam mənəm, dedi. Rahib də dedi, hə, nə edim sənin üçün, məni bu vəziyyətdən çıxardasan? Dedi, mənə bir dəfə səcdə elə, and içirəm, səni vəziyyətdən çıxardacaqam. Rahib səcdə etdi. Rahib elə səcdə etmişdi onun huzurunda. Zatən rahib görür də bu durumu. Məhkəmə qərarını kəsmişdi həmin o abid üçün, həmin o keşiş üçün. Hökmünü kəsmişdi. Elə o səcdə edən yerdə onun hakim başını vurdurur. Bax, şeytanın huzurunda səcdə halında dünyasını dəyişir. Bax, ora qədər aparır bəzən insanı, şeytan. Şeytanın and içməsi kimə xeyir verər? Şeytanın nəyinə lazımdır and içmək? And içilsə, niyə üzərində qalmalıdır ki? Zatən cəhənnəm əhlidir. Nə and, nə o birisi. Verdiyi sözlər etibarsızdır. Bax, belə, dəyərli müsəlmanlar. Deməli, yardım edərkən də gizlin etmək lazımdır. Haçan məcburi aşkara çıxırsa, o zaman problem deyil. Aşkarda da ola bilər. Amma gizlin mümkün olanı aşkara çıxardan insanda isə yenə də mükafatı aşağı düşür, çünki mümkün qədər gizli qalmalıdır. Haçan məcburiyyətdən olsa, aşkara çıxırsa, yəni üçüncü adam bilirsə, onun zərəri yoxdur, məcburudur. Bu formada üçüncü adam bilə bilər və yaxud da ki, bəzən olur ki, bəzi insanlar ibrət üçün bir iş görür. Ki, yəni yanındakı onu görsün, o da həvəslənsin. Niyyəti Allah bilir, əgər belə də olsa, bu da mümkündür. Amma yenə də əks tərəfin, yəni onu alan insanın qəlbini nəzərə almaq lazımdır ki, o hər dəfəsində utanır. Mümkün qədər gizli olsa, daha gözəldir. Bəli, dəyərli müsəlmanlar, gəlin, bizə daha çox xeyir verəcək, daha çox mükafat verəcək əməllərə yiyələnək. Təsəvvür edirsən, sən Qur'an-ı Kerimi oxuyanda deyirsən, Bismillahirrahmanirrahim. Hər bir hərfinə aləmlərin Rabbi Allah 10 savab yazdırır. Hər bir hərfinə. Bismillahda 20-yə yaxın hərf var. 19-durmu, 20-dirmi? Baxın, 19 hərfdirsə, 190 savab yazıldı sənə. Hələ Bismillahirrahmanirrahim kəlməsinə görə. Baxın, ha, indi görün, Quranda nə qədər hərif vardır. Ona görə Allah subhanahu taala deyir ki, bu işləri görün, mükafatı olduqca çoxdur. Bəli, Allahın kitabını oxuyaq. 5 vaxtı namazımızı, vacib buyurulmuş 5 vaxtı namazı, hərəni öz vaxtında qılaq və Allah yolunda əlimizdə olanı verək. Puldursa pul, elmdirsə elm, gücdürsə güc, yardım et, bu da sənin sədəqəndir, nəfəqəndir. Allah subhanahu taala bizi bu gözəl əməllərə müvəffəq eyləsin. Vəssəlamu aleykum və rəhmətullahi və barakatuhu.